Hər vaxtınız xeyir olsun. Bugün keçmiş bitmiş zaman formasından danışacağıq. The past perfect tense form. Past keçmiş perfect. Burada bitmiş anlamına gəlir. Tense zaman, form isə forma. Keçmiş bitmiş zaman forması had köməkçi feilin üzərinə əsas feilin participle 2 və ya V3 də deyirik biz buna. Feilin üçüncü forması. Feilin üçüncü forması əvvəlki dərsdən də bilirik ki, qaydalı feillərdə id ilə düzəlir. Məsələn, I had finished my work by that time yesterday. Mən işimi dünən bu vaxta qədər bitirmişdim. Və yaxud da I had done. Və burada bir məqam da var ki, had özünü qısa formada d, I'd done, danışıq formada I'd done şəklində də göstərə bilər. Amma bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm ki, burada anlamayın, bu would deyə bir şey var ki, would da özünü, məsəl üçün, I would, I'd. Bu da özünü deməli d şəklində göstərə bilir. Sadəcə fərqi odur ki, I'dan sonra participle to, done gələrsə artıq bu had-dir. Yox, əgər participle to yox, to-suz məsdər gələrsə, onda would-dur. Məsələn, I'd like, liked yox, like, onda would-dur. Yəni, bunu, bu məqamı unutmayın. Deməli, I had özünü təkcə d şəklində də göstərə bilər I. Və əsasən ana dilimizə bu zaman forması, keçmiş bitmiş zaman forması, deməli, biz vaxtıkən belə öyrənmişdik. Fiil şəkillərinin hekayəsi. Fiil şəkillərinin hekayəsi indi müasirdə deyəsən Azərbaycanda siz ona idi hissəciyi deyirsiniz. Yəni, əsasən, deməli, nəqli keçmiş zaman forması plus idi, yəni mışdı, mışdı kimi tərcümə olunur. Amma mən yenə də deyirəm, tərcümə ilə zaman forması öyrətməyə yaxşı baxa bilmirəm, özüm də demirəm. İndi əsasən deyirəm ki, belə tərcümə olur. Deməli, keçmiş bitmiş zaman forması necə yarandı? Had plus verb 3, yəni feilin participle to forması ilə düzəlir. Sualı və inkarı. Ümumiyyətlə, keçmiş bitmiş zaman formasını gördüyünüz kimi indiki bitmiş zaman formasını ardı ilə keçirik. Ona görə ki, indiki bitmiş zamanın formasının bir çox qaydaları artıq keçmiş zaman formasında da, yəni keçmiş bitmişdə də öz əksini tapacaq. Necə? Yəni, orada əgər biz indiki zaman haqqında nəticələrdən, yəni indiki zamandakı nəticələrdən danışırdıqsa, bu dəfə isə keçmişdə. O indiki bitmiş indiki zaman formasının deməli formasıdırsa, yəni indiki zamanın formasıdırsa, keçmiş bitmiş isə eyni qaydalarla keçmişin formasıdır. Deməli, indiki bitmiş formasını yadımıza salaq. Onun sualı və inkarı nə ilə düzəlirdi? Have, has. Amma burada heç iki dənə də yoxdur, bir dənə. Had köməkçi feili ilə düzəlir. Gəlin baxaq. Sualı və inkarı had köməkçi feili ilə düzəlir. Məsələn, they had, had, they had, had dinner by 5 o'clock yesterday. Onlar dünən saat 5-ə kimi. They had had dinner by 5 o'clock yesterday. Onlar dünən saat 5-ə kimi nahar etmişdilər. Deməli, mənə belə bir cümlə verilir. Sualda və inkarda olunması. Buyuraq. Had they had dinner ardı olduğu kimi. Ardı olduğu kimi. Had they had dinner? Sualda. Had keçdi əvvələ. İnkarda isə they hadn't had dinner. Hadn't had. Burada iki dənə had feili bəzi adamları bəzən çaşdıra bilər, çaşdırmasın. Bu düsturda görürsünüz had-dir. Bir dənə də yemək feili var da have. Onun participle forması da had-dir. İki dənə had olur. Biri köməkçi, biri əsas. Biri köməkçi, biri əsas. Bunun tərcüməsi yoxdur. Bu isə yemək tərcüməsini verir. Yəni, sən orada feilin nə feil gəlməsindən niyə narahat olursan ki, həddan gəlməsin, həd gəlsin. Yəni, etmişdi demək istəməyədi, gəlin deyə yemişdi. Və ya getmişdi deməyədi, gəlin deyə yemişdi. Gəlin bir daha vaxtı ikən keçdiyimiz həd əsas feilindən də müqayisə eləyək. Məsəl üçün, bizdə bir həv əsas feili var, onun keçmiş zamanı həddir. Onun malik olmaq mənası var, onun yemək içmək mənası var, o bir xüsus ifadələrdə sözlərə qoşulu fərqli-fərqli tərcümələr verir. Onunla bu hədi necə ayırırıq? İndiki bitmişdə necə ayırmışdıq? Burada da helənsinə. Məsələn, bir var sənə desinlər, they had done. Onlar etmişdilər. Həddən sonra nə gəlib? Və üç, sualı inkarı nə ilə verəcəm?
həddlə. Bir də var desinlər ki, they had breakfast. Onlar səhər yeməyi yedilər. Burada V3 mü gəlib həddən sonra? V3 gəlib burada, yoxsa isim gəlib? İsim gəlib. Deməli, daha bu həddlə sual verə bilməyəcəyik. Nəylə sual verəcəyik? Didlə. Onda bu had nə formaya düşəcək? Didlə sual verdiyimizə görə have formasına. İnkarı da they didn't have. Deməli, necə müqayisə eləyəcəyik hədləri? Əgər həddən sonra participle to gələcəksə, sualı inkarı özü ilə gəlməyəcəksə, fərqli bir şey gələcəksə, to-lu məsdər gələcəksə, vaxt breakfast saat gəlmir. Had to gələcək burada. Had to. Nə bilim, go, they had to go, onlar getməli oldular. Biz bilirik ki, had-lə to-nu bir-birindən ayırmaq olmaz. Yenə did-lə sual verəcəyik, bu olacaq have to. Uzun sözün qısası, had-dən sonra participle to gəlirsə, keçmiş bitmiş zaman formasında sualı inkarı had-in özü ilə, gəlməsə did-lə sual verəcəyik. Davam edək. Keçmiş bitmiş zaman formasının sualına baxdıq. İnkarına baxdıq. Bəs keçmiş zaman formasında to be-nin forması necədir? Çox rahat. Düsturla. Gəlin baxaq. Keçmiş bitmiş zaman forması. Keçən dərsdən bilirik, bir də təkrar eləmək istəyirəm. Deməli, bu zaman forması had və participle to-dan ibarət mürəkkəb feili xəbərdir. Deməli, bunun to be-si də mürəkkəb feili xəbər olmalıdır. Had-in üstünə mən participle to gəlirdim. İndi be-nin participle to forması gəlməliyə. Bu da necə olacaq? Had been. Yəni, have been var idi keçən dərs, has been var idi keçən dərs, indiki bitmişdə to be-nin forması. Bu isə keçmiş bitmişdə to be-nin formasıdır. Məsələn, Gülsüm said that Gülsüm dedi ki, she had been hungry since morning. Gülsüm dedi ki, səhərdən bəri azdır. Deməli, had been. Biz bilirik, to be hungry ifadəsi var. Gəlin bir şey araşdıraq. Yəni, həmişə to be-yə çatanda mən onun işlənməsi ilə yaranmasını birləşdirirəm artıq. Yaranmasından keçirir yavaş-yavaş işlənməsinə. Gülsüm said that she had been hungry since morning. Gülsüm dedi ki, səhərdən bəri azdır. Yazıq uşaq. Deməli, sual verə bilərsiniz. Birincisi, since... Niyə burada indiki bitmiş she has been yazmadınız? Said imkan vermədi. Keçmiş bitmiş zaman forması keçmiş zamanla uzlaşır. İndiki bitmiş zaman forması indiki bitdi də indiki zamanla uzlaşır. Əgər burada said yox, says olsaydı, bəli, onda mən bura has been verərdim. Uzlaşma. Mən uzlaşma dərsini ad dilini keçib paylaşacağam burada. Ayrıca keçəcəm. Davam edək. To be-yə baxırıq. Keçmiş bitmiş zaman formasında to be. Necə olur? Nə müqayisələrə baxarıq? Gəlin birinə də baxaq. Mary hadn't been there for 5 minutes when she was told all the news. Deyir, Mary heç 5 dəqiqə deyildi ki oradaydı. Mary hadn't been there for 5 minutes when she was told all the news. Heç 5 dəqiqə deyildi ki oradaydı. Bütün xəbərlər ona dedilər, ona çatdırdılar. Deməli, yer məkan bildirəndə biz nədən istifadə edirdik? To be feilindən. Məsələn, I am here. Mən buradayam. I was there. Mən orada olmuşdum. Burada isə gördüyünüz kimi, Mary hadn't been there. Mary heç orada 5 dəqiqə deyildi ki oradaydı. Burada artıq uzlaşma var. Was told keçmiş zamanla, keçmiş bitmiş uzlaşdı. İndi işlənməsində niyə belə olur deyəcəm. Davam edək. Mən bir daha sizə, dərslərdə sizə dediyim bir məqamı sübut eləmək istəyirəm ki, to be-nin formaları hansı zaman formasında olur olsun, mahiyyətcə, mənaca eynidirlər. Yəni, eyni funksiyaları daşıyırlar. Ay qardaş, to be-nin forması yer məkan bildirir. Hal vəziyyət bildirir. Peşə, sənət, milliyə. Bax, onlar zaman formalarında da bu və ya digər formada işlənirlər. Yəni, onların bir-birindən, yəni
Əmizar nədirsə başqa şeydir, hədbin başqa şey. Yox, onlar sadəcə zaman formalarına görə dəyişirlər. Başqa heçinə, mahiyyət çeynidirlər. Bax, mən indi onu sizə göstərmək istəyirəm. Baxın, gəlin bir müqayisə eləyək. 4 dənəli müqayisə. Baxın diqqətlə. Compare. Baxın. 1. She can't go to the cinema. To the cinema. She is ill. Deyir, sinemaya gedə bilmir, xəstədir. Can't go. İndiki zaman, ana dilimizdə də yoxlayaq. Sinemaya gedə bilmir, xəstədir. Çünki xəstədir. She is ill. Başqa bir cümlə. 2. She couldn't go to the cinema. O sinemaya gedə bilmədi. She was ill. Was. Couldn't go. Keçmiş zamanla keçmişdə. Gedə bilmədi, xəstə idi. 3. She has been ill since Monday. O, bazar ertəsindən bəri xəstədir. Artıq burada since-ə görə has been. Since-ə görə has been. Amma 3-ə bax, 4-cü hala baxaq. She told me that she had been ill since Monday. Yenə bu cümlədə since Monday var. Amma burada since Monday ilə has been-dir, burada isə had been-dir. Acaba niyə? Baxın burada told. O mənə dedi ki, bazar ertəsindən bəri xəstədir. O mənə dedi ki, bazar ertəsindən bəri xəstədir. Artıq siz, artıq siz sizdə belə bir ideya yaratdı. Aa, deməli siz. Ümumiyyətlə bitmiş zaman formalarının siqnallarıymış. Əgər mən indiki zamandan danışıramsa, indiyə nə qədər, bəri nə deməkdir? İndiyə qədər deməkdir. Dünəndən bəri bərabərdir dünəndən indiyə qədər. Səhərdən bəri, yəni səhərdən indiyə qədər. Deməli, bəri sözü mənə əgər indiyə qədər lazım olarsa, indiki bitmiş. Keçmişdə müəyyən bir vaxta qədər deyərsə, hansı ki orada keçmişdən bir işarə olmalıdır mütləq, onda məndən işlədəcəm, keçmiş bitmiş. Mənim fikrim burada, bax, mənim məqsədim burada sizə nəyə öyrətmək idi? She is ill, xəstəliyin bildirdi. She was ill, yenə xəstəliyin. She has been ill, yenə xəstəliyin. She had been ill. Am, is, are, was, were. Nə funksiyaları daşırsa, have been, has been də o funksiyaları, eləcə də had been də o funksiyaları daşır. Keçmiş, bitmiş zaman formasını yaratdıq. Bax, mən bu lövhəni silə-silə təkrar eləyək. Necə yaranır? Had köməkçi feylinin üzərinə. Hər hansı bir feyli götür, qaydalı və ya qaydasız, fərq yoxdur. Onu çevir. Və 3 və ya participle to formaya və ya past participle-a ürəyiniz necə istəyir? Və onu həddən sonra, həmin həddən sonra yaz. Olsun sənin üçün keçmiş, bitmiş zaman forması. Gəl işlənməsinə baxaq. Deməli, bu zaman forması birinci hal. Birinci hal. Keçmiş, bitmiş zaman forması. Keçmişdə hər hansı bir ana qədər, keçmişdə hər hansı bir ana kimi olan hərəkətləri bildirir. Keçmişdə hər hansı bir ana qədər gəlib tamamlanmış, bitmiş hərəkətləri bildirir. Burada, məsəl üçün, mən by dərsini keçəndə by-in kimi mənasını demişdim. YouTube-da əvvəldəki videolara baxsanız, biləcəksiniz. Hətta biri də o sosial şəbəkələrdə irad tutmuşdu ki, niyə baya kimi deyirsiniz, qədər deyin. Hər halda həmin adamların Azərbaycanla xəbəri yoxdur ki, kimi, qədər, daq, dək, can, cən. Bunlar bu sinonim qoşmalardır. Yəni, niyə özünüzü belə gülünc vəziyyətə qoşsunuz? Ürəyin kimi istəyər, kimi deyər. Biri dək deyər. Biri deyərəm 5-ə dək, biri deyər 5-ə kimi, biri də deyər 5-ə qədər. Ürəyiniz nə tər istəyir? Bu Azərbaycan dili, ingilis dili deyil ki. Baxın, deməli, keçmiş zaman formada, bitmiş zaman forması, keçmişdə hər hansı bir anadək baş verir, bitmiş hərəkətləri bildirmək üçün işlədilir. Bax, məhz bu siqnallarla. Gəlin siqnallara baxaq. Bir yaxdan zaten cümlələrdə görürsünüz. Gəlin bir daha baxaq. By that time yesterday. By that time yesterday. Və yaxud da the day before yesterday. The day before yesterday. Tərcümə nə gedir?
dünən bu vaxta kimi və yaxud da sırağa gün bu vaxta kimi. The day before yesterday, sırağa gün. By that time yesterday. Və ya by Tuesday. Məsələn, çərşənbə axşamına kimi. By the end of April. Aprelin sonuna kimi. Və ya already. Just. Yet. Signal və s. Şagir burada deyir ki, already, just, yet, before. Olaraq müəllim indiki bitmişdə də demişdi. Yadınızə saxlayın, indiki bitmişin əksəri siqnalları da keçmiş bitmiş zaman forması ilə işlənir. Bir dediyimi bir də təkrarlayıram. Heç nə, əgər indiki zamana işarə varsa orada, onu indiki bitmişdən işlədəcəksiniz bu siqnalları, keçmişə görə bir işarə varsa keçmiş bitmişdən. İndi mən misallar çəkəcəm, müqayisələr göstərəcəm, hər şey apaçıq aydın olacaq. Və təbii ki, burada tərcümə fərqləri də olacaq, yenə də deyirəm, tərcümənin əleyhinəyəm, amma elə yerlər var ki, tərcümə rahat gəlir, eləyirik, örgədirik. Devam edin. Deməli, bax, bu siqnallarla mən keçmiş zaman, bitmiş zaman forması işlədəcəm. By that time yesterday, by that time the day before yesterday, by the end of April, by Tuesday, by Monday, by Sunday, fərqi yoxdur. Axır bir by olsun. Baya da istəyirsən kimi denən, istəyirsən qədər denən, istəyirsən dakdək denən. Məsələn, mother had laid the table by that time yesterday. By that time yesterday. Deyir, ana, dünən bu vaxta kimi süfrəni açmışdı. Mother had laid the table by that time yesterday. Və ya, Mehri hadn't returned from Noxanı. Nuhani bağları. By Friday. By Friday. Deyir, Mehri, deməli, cümə gününə qədər, cümə gününə kimi Nuhanıdan qayıtmamışdı. Deməli, gəlin bir dənə bu cümlələri bir sıxınla göstərim sizə. Bizdə burada həmişə hansı zamandır? İndiki zamandır. Sol tərəf. Past, keçmiş zaman. Diqqətli olun. Keçmişdə bir nöqtədə bir zaman verilir. Tutaq ki, bax, oradakı Friday. Friday. Bunun qabağında by, məsələn. Deyir, keçmişdəki bir ana qədər. Ana qədər. Baş vermiş və ya baş verməmiş hərəkətləri. Görsünüz, indini görə bilmir bu zaman forması. Keçmişdə 5-ci gün imiş, deyir, Mehri 5-ci günə qədər qayıtmamışdı. Və ya, dünən bu vaxt imiş bu nöqtə tutaq ki, deyir ki, ana dünən bu vaxta kimi süfrəni açmışdı. Mother had laid the table by that time. Dünən bax, keçmişdə bir nöqtə götürürsünüz. O nöqtəyə qədər, bax, o zamana qədər olmuş hərəkətlər nə ilə işlənəcək? Keçmiş bitmişdə. Davam edək. Davam edək. Davam edək siqnalları. Keçmiş bitmiş zaman forması. Deyir, it was 6 o'clock. Saat 6 idi. Most of the shops had just closed. Deyir, saat 6 idi. Əksər mağazalar, mağazaların əksəriyyəti, most of the shops, təzəcə bağlanmışdı. Gəlin, diqqətlə baxaq. Görsünüz burada vozu. Daha sən bu tərəfdə justla indiki bitmişdə də bilməyəcəksən. Çünki sən dünəndən danışırsan və ya keçmişdəki hər hansı bir vaxtdan danışırsan. Deyirsən ki, saat 6 idi, ya dünən, ya sırağa gün, ya 5 il bundan qabaq. Mağazaların əksəriyyəti, fikir verin, Azərbaycan dilində baxın. Saat 6 idi, mağazaların əksəriyyəti bağlanıb. Ooo, mağazaların əksəriyyəti bağlanmışdı, təzəcə bağlanmışdı. Tutaq ki, saat 6-nın yarısı bağlanır. Saat 6 imiş, elə hamısı təzəcə
bağlanıb yox, bağlanmışdı. Bax, tərcümə rol oynayır burada. Nə qədər tərcümədən xoşum gəlməsə də elə məqamlar var ki, tərcümə köməyə çatır. Bir daha sual verirəm. Just-la, indi bax sizə sual verirəm. Just-la nə vaxt indiki bitmiş, nə vaxt keçmiş bitmiş? Çox rahat ay müəllim. Əgər indiki zamana bir işarə olarsa, indiki bitmiş də deyərəm. Keçmiş zamana bir işarə olarsa, keçmiş bitmiş də deyərəm. Və tərcümə ilə yoxlayaram. Saat 6 idi. Mağazalar təzəcə bağlanmışdı. Davam edin. Başqa bir cümlə. She asked me, asked yadınızda saxlayın, asked me to send the letter. O məndən məktubu göndərməyə xahiş etdi. But I had already sent it. Deyir, o məndən məktubu göndərməyə xahiş etdi, amma mən artıq onu göndərmişdim. Kimsə deyir, bu incisi çatın deyir. Bu nə deyir, already, gah indiki bitmişlər, gah da keçir. Ay, kişi bir dəqiqə gözlə, nə olub, çatın sənsən, incisi deyil, bax. O məndən xahiş etdi ki, göndərim. Sən indiki bitmişlər demirdin ki, I have already sent. Mən artıq göndərmişəm. Gör, burada mən artıq göndərmişəm deyə bilərsən. O məndən xahiş etdi ki, məktubu göndərim, amma mən artıq onu göndərmişəm. Xeyr, belə isəni, amma mən artıq göndərmişdim. Mən artıq, o məndən xahiş elədi göndər, amma mən uje göndərmişdim. Uje. Davam eləyək. Davam eləyək bir cümlədə. I wanted yadımızda saxlayaq. I wanted to speak to the manager. But he hadn't come yet. Yet inkar cümlənin sonunda. Deyir, mən menecerlə danışmaq istəyirdim, amma o hələ fikir verin. Yetindi kimsə istəyir indiki bitmişin siqnalı keçmişmişə qoymur, buraxmır. Olmaz. İndiki bitmişin siqnalı keçə bilər mənə. Bütün indiki bitmiş siqnallar həm də keçmiş bitmişdə işlənir. Ask wanted da bax, keçmiş zaman. Mən menecerlə danışmaq istəyirdim, amma o hələ gəlməyib. Xeyr, mən menecerlə danışmaq istəyirdim, amma o hələ gəlməmişdi. Ona görə bax, bu wanted-ə görə burada. Yetlə keçmişmiş. Bax, bir daha təkrarlayıram. Deməli, indiki bitmiş siqnalları indiki zamanda olsa indiki bitmişdən götürəcəm, keçmiş zamanda olsa keçmiş bitmişdən götürəcəm. Davam edək. Onlara indiki bitmiş siqnalı demirik. Onlar elə bitmiş zaman formalarının siqnallarıdır. Bitmiş. Davam edək. Gəlin bir müqayisəyə baxaq. Bax, burada gözəl bir müqayisə üçün yaxşı məqam gəlib. Gəlin, biz bir müqayisəyə baxaq. Müqayisə. The man, bir. The man looks familiar. The man looks familiar. I have seen him somewhere before. Deyir, bu kişi tanış gəlir. The man looks familiar. I have seen him somewhere before. Əvvəllər onu haradasa görmüşəm. Looks, have seen, before-a görə. Əvvəllər haradasa görmüşəm. O nəticə var idi. Əvvəllər haradasa görmüşəm və ya belə düşünürəm ki, indi deyirəm ki, mənə tanış gəlir. Nəticəsi indidir, looks. Amma desəm ki, ikinci cümlədə desəm ki, the man looked familiar. Onu da deyəcəm, I had seen him somewhere before. Bax, mahiyyətcə eyni cümlələrdir. Hər ikisi before-dan siqnal verilib. Amma birində have seen, birində had seen. Niyə had seen? Çünki looked. Kişi mənə tanış gəlir yox isə. Kişi mənə tanış gəlirdi. Mən onu əvvəllər haradasa görmüşdüm. Deməli,
Buna deyirlər uzlaşma. Artıq uzlaşma haqqında bir fikir yarandı sizə. Mən uzlaşma dərsini ayrıca keçəcəm, bir daha deyirəm. Mənim uzlaşma ilə bağlı özümün öz mülahizələrim var. Paylaşacağım sizden inşallah. Devam edelim. İkinci hal. Keçmiş bitmiş zaman forması. Keçmişdə, bax, ən loruca deyəcəm sizə. Keçmişdə baş versin ən azı iki hərəkət. Biri digərin qabaqlasın. Bax, siz demişə belə deyin. Keçmişdə baş versin iki hərəkət. Biri digərini qabaqlasın. Qabaqlayan o hərəkət həmişə keçmiş bitmişdə işlənəcək. Amma ardıcıl hərəkətləri demirəm. İndi göstərəcəm. Keçmişdə baş versin bir daha. Ən azı iki hərəkət, biri digərini qabaqlasın. O qabaqlayan hərəkətlə keçmiş bitmiş deyəcək. Gəlin bunu sxemdən göstərim. Baxın. Keçmişdə bir hərəkət baş verir, bir dənə də bir hərəkət baş verir. Bu hərəkət gördüyünüz kimi birinci, bu isə ikinci baş verir. Deməli bu qabaqlayan hərəkət həmişə mən nə deyəcəm? Həddan. Keçmiş bitmiş. Və ya keçmişdə baş verən hərəkətlərdən ən keçmişi, yəni keçmişin də keçmişi, keçmişdən qədim, ürəyiniz necə istəyir deyə bilərsiniz. Keçmişdə bir hərəkətdən əvvəl bir hərəkəti göstəriblərsə orada, onu mənə aydın şəkildə, yəni görünür ki, bu hərəkətdən əvvəl başlayır. Bu halda 100% keçmiş bitmişdir deyəcəm. Baxın, baxın, gəlin görək sıxımı oturduq da bunu. Zaman budal cümlələri ilə fikir verək. When I arrived At the party. Aydan had already gone home. Mən partiyə çatanda Aydan artıq evə getmişdi. Gəlin sıxəmə oturdaq. Mən keçmişdə bir partiyaya gedirəm, gedib çatıram ora. Ora çatanda amma baxıb görürəm ki, Aydan gedib. Aydanın evə getməsi mənim partiyaya çatmağımı qabaqlayıb. Bir daha, keçmişdə baş versin ən azı iki hərəkət biri digərini qabaqlasın. Qabaqlayan hərəkətdə keçmiş bitmiş deyəcəm. Məsələn, başqa bir cümlə. Everybody had gone to bed by the time I got home. By the time deməli özündən sonraki cümləyə qoşulub kimi qədər daş-daş, yəni mən evə çatana kimi hər kəs yatmağa getmişdi. Mən keçmişdə evə çatmışam, amma çatıb görmüşəm ki, hər kəs gedib yatmağa. Yenə də iki hərəkət baş verir, biri digərini qabaqlayıb. Qabaqlayan hərəkət keçmiş, bitmiş. Keçmişdə baş versin, ən azı iki hərəkət biri digərini qabaqlasın. Qabaqlayan hərəkət nə olacaq? Keçmiş, bitmişdə. Hansı halda görsəz ki, baba bu cümlələrdə kimi aydın şəkildə görürsünüz ki, bir hərəkət digərini qabaqlayır, mən çatıram partiyaya, aydan partiyanı tərk eləyir, mən çatıram evə, görürəm, hər kəs artıq gedib yatıb, bu halda keçmiş bitmiş dədirik. Davam edirik. Maraqlı bir cümlə. Allah heç kimə belə bir şey göstərməsin. Görək nə cümlədir bu? We had finished all the water before we were halfway up the mountain. Maraqlı bir cümlədir. Deyir, dağın yarı yoluna çatmamış, dağın yarı yolunda olmamış, artıq bütün suyu qurtarmışdıq. Yay vaxtı bunlar çıxırlar dağa, su da götürürlər. Deyir, dağa yarıya qədər çatmamış, yarıya qədər çatmazdan əvvəl suyu qurtarmışdıq. Nənəyə qabaqlayıb? Heç nə, suyu qurtarıblar, dağın ortasına hələ çatanda. Yəni, suyu qurtarmaqları dağın ortasına, yəni yolun ortasına çatmaqlarını qabaqlayıb.
before ile. Devam edelim. Zaten before gösterir ki, bu keçmiş, bitmiş dedi. Veya, veya başka bir cümle. After they had eaten the fish, after they had eaten the fish, they began to feel sick. Tercüme. Onlar balığı yedikten sonra, after they had eaten the fish, they began to feel sick. Onlar balığı yedikten sonra özlerini xəstə hiss eləməyə başladılar. Deməli, nənə qabaqladı? Birinci yiyirlər o qədər. Az gözünə yiyirlər ki, xəbərləyəm ki, xarab olub bir balıq. Xarab balıqdır. Yiyirlər bir üstündən keçir təbii ki. Da yiyən kimi, aha mən... Burayı çatan, aha mən pis o. Yox, təbii ki, yox. Deyir, onlar balığı yedikdən sonra özlərini deməli, pis etməyə, xəstə hiss etməyə başladılar. Deməli, balığı yeməkləri özlərini xəstə hiss eləməkdən əvvəl baş verib. Bayaqdan cümlələrə fikir verirsiniz ki, keçmiş bitmiş zaman forması heç bir indiki zaman forması ilə uzlaşmır, uzlaşa da bilməz. Çünki sxemi yaddan çıxartmayın, keçmiş bitmiş indiki zamanı görə bilmir. Niyə? Çünki o keçmişdən də əvvəl başlayır. Bir də keçmişdən də əvvəl baş verir. Deməli, bu ancaq keçmiş zaman formalarından uzlaşa bilər. Əsasən keçmiş sadə zaman forması ilə uzlaşır. Bir yaxdan gördüyünüz gibi. Məsələn, gəl indi zaman budaq cümləsində yox, başqa bir budaq cümləyə baxaq. Məsələn, səbəb budaq cümləsində. I didn't have any money because I had lost my wallet. Deyir, mənim heç qəhpiyim də yox idi. Pulum zadım yox idi. I didn't have any money. Çünki kaşlokumu itirmişdim. Pul kisəmi, pul qabımı itirmişdim. I had lost. Nənəyə qabaqlayır, özünüz deyin də. Bax, indi siz deyirsiniz, birinci pul qabımı itirmişəm, sonra deyirəm ki, mənim heç bir pulum yoxdur. Yəni, itirməyim pulumun olmamağını qabaqlayır. Və ya gəlin bir tamamlıq budaq cümləsində baxaq. She admitted, boynuna aldı ki, that she had stolen the money. Deyir, o boynunu aldı ki, bax, yenə də keçmiş zaman. Baxın, yenə də keçmiş zaman. Deyir, o boynunu aldı ki, pulu o oğurlayıb. Deməli, necə olur? Necə olur? Birinci pulu oğurlayır, sonra dirilər divara. O da deyir ki, hə, mən oğurlamışam. Yəni, pulu oğurladığını boynunu aldı. Birinci pulu oğurlayır, sonra boynunu alır. Və ya, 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 və ya. We didn't know. We didn't know that someone had broken into the house. Break into evə oğurluq məqsədinə soxulmağa deyilir. Deyir, biz bilmirdik ki, keçmiş zaman yenə. Biz bilmirdik ki, evə kimsə soxulub, evə kimsə oğurluğa girib. Yəni, gəlirlər, ta ki, həyat evdindir, həyatdəyik, evə çıxmıram. Təsəllüb ki, elə ki, o, içədən söz, çıx, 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 oğru çıxdı, qaçdı. İndi bunu kiməsə anlatır, deyək, polisə anlatır. Dur, o, gəldi evə, nə elə həyatdəydi. O, bilmirdik ki, evə oğru girib. Aha, evə oğrunun girməsi, bunların o bilmirdik dediyi anı qabaqlayır. Keçmişdə baş versin ən azı iki hərəkət, biri digərini qabaqlasın. Bu halda nədən istifadə edəcəyik? Keçmiş, bitmiş. Keçmiş, bitmiş. Davam edək. Gəlin. Bir cümlədə möhkəmləndirmə eləyək. Birini də siz deyin, da bir adam mən deyirəm. The next day, növbəti gün, when I went to the office, növbəti gün mən ofisə gedəndə, went-nə anlığa çəkdim, I found the papers
the papers where I nokta them. Fail də putdur. Put feilini bura yazmalıyıq. Put feili müvafiq formasında zaman var. Deyir, növbəti gün ofisə gedəndə mən qəzetləri put qoymaq deməkdir. Hara qoymuşdumsa oradan da tapdım. Wow! Növbəti gün gedir ofisə, gedir qəzetləri tapır, the paper. Deyir, hara qoymuşdumsa oradan da tapdım. Getməyindən də, qəzeti tapmağından da əvvəl o qəzetləri o yerə qoyub. Ona görə nə oldu? Had put. Gəlin bunu sxem üzərində bir də göstərək. Deməli, növbəti gün deyir. Burada bir gün var, bir gün. Burada da bir gün var. Deməli, bu qəzet qoyub bura. Deməli, növbəti gün gedir, tapır, amma qəzeti qoymağı bu ikisindən əvvəl baş verib. Yəni, burada gedir, tapır, amma qəzeti bir gün əvvəldən, 5 gün əvvəl qoyub da özü bilər. Növbəti gün ofisə gedəndə qəzetləri hara qoydumsa, hara qoymuşdumsa, oradan da tapdım. Keçmiş bitmiş zaman forması. Davam edin. Davam edin. Dövlət İmtihan Mərkəzi də keçmiş bitmiş zaman forması haqqında bir qayda deyir. O da demək olar ki, bununla eynidir. Ancaq orada qayda deyilişində bir balaca fərqli tərz var. Deyir, keçmişdə ardıcıl baş vermiş hərəkətlərdə, keçmiş ardıcıl baş vermiş hərəkətlərdə, ardıcıllıq pozulduqda. Yəni, bax, mənim indiki istifadə elədiyim cümlə kimi buna 3 işlənmə verək. Deməli, bu yenə də eyni qaydadır. Bax, yenə də keçmiş bitmişdədirsənsə bir kəlmə sözdür. Keçmişdə baş verir iki hərəkət, biri digərini qabaqlayır. Qabaqlayan hərəkətlə keçmiş bitmiş. Bu an bəlkə beynimizi belə bir sual dağıda bilər. Ay müəllim, onda belə çıxır biz keçmiş bitmişi boş-boş yerə işlədə bilmərik. Bəli, keçmiş bitmişi ya siqnalla işlədirlər, ya keçmişdəki digər bir hərəkətlə. Bir də yadda saxlayın. Keçmişdə baş verən digər bir hərəkət olmalı ki, bu bunu qabaqlasın. Yoxsa bax, qabaqlama baş vermirsə, neyinirəm keçmiş bitmişi? Keçmiş sadə var da, dünən getdim. Ha, neyinirəm keçmiş bitmişi? I went yesterday. Mən bu paltarı dünən aldım. Ha, aldım, neyinirəm keçmiş bitmişi? Ancaq, mən bu paltarı dünən aldım. Peşman oldum. Ondan əvvəl sən bir dənə də gözəl paltar görmüşdüm. Ah, bu keçmiş bitmişdi. Niyə? Çünki yenə deyirəm, keçmiş bitmişi hər ağzına gələn yerdə işlətmə. O mütləq keçmişdə bir nöqtə tapıb onu qabaqlamalıdır. Bax, buna deyəcəyi keçmiş, bitmiş. Bax, indi Dövlət İmtihan Mərkəzi keçmişdə baş vermiş hərəkətlərin ardıcıllığı pozulduqda deyir keçmiş, bitmiş zaman forması da işlədim. Deyir, she came into the room, o otağa daxil oldu. Sat on the sofa, divanda əyləşdi. Bir gül. Turned on the radio. Radionu qoşdu. Dedi, bir sakit axşam keçirdim. She came into the room, sat on the sofa, turned on the radio. Came, sat, turned. Ardıcılığa bax. Otağa daxil oldu. Ardıcıl hərəkətlərindən keçmişmiş olmur. Qulağınızda sırğa eləyin. Ardıcıl hərəkətlər haqqında öz qeydimiz var. Ardıcıl hərəkətlər ancaq sadə zamanda olur. Ancaq sadə. İndi də baş versə, indiki sadədir. Keçmişdə baş versə, keçmiş sadədir. Sadə. Baxın, came, sat. Yəni, sadə. Sadə quruluşdur. Bəli, mürəkkəb quruluş. Bunların adları ona görə sadə deyir. Sadə. Yəni, davam eləyən yox. Yəni, bitmiş yox. Sadə. Keçmiş sadə. Came, sat, turned on the radio, radionu qoşdu and saw that somebody had left a letter for her. Tərcümə eləyək. Deyir, o otağa daxil oldu, divanda əyləşdi, radionu qoşdu və gördü ki, kimsə onun üçün məktub qoyub. Had left. Aha, indi gəlin sxem üstündə baxaq. Bura now-dur indiki zaman, bu da keçmiş zaman. Past. Deməli, keçmişdə baş verib hərəkət. O otağa daxil olub, divanda əyləşib. Radionu qoşub və görüb ki, kimsə onun üçün məktub qoyub. Wow!
Bura kiminsə məktub qoyması, onun otağa daxil olmasını, divanda əyləşməsini, radionu qoşmasını və görməsini qabaqlayıb. Keçmişin keçmişi, hansı zaman formasıdır? Keçmiş bitmiş zaman forması. Davam edək. Dönə-dönə denən özvə. Keçmişdə baş versin, ən azı iki hərəkət, biri digərini qabaqlasın. Qabaqlayan hərəkət keçmiş bitmiş zaman formasında işlənir. Hangi zaman formasında? Keçmiş bitmiş zaman formasında. Davam edək. Dördüncü hal. Dördüncü halda keçmiş bitmiş zaman forması artıq konkret deməli sözlərlə işlənir. No sooner than görsəz. No sooner than. Bir də hardly və yaxud da scarcely when. Bir də bunların bağlayıcılarını unutmayın. Hardly than təzəcə kimi tərcümə eləyin. Təzəcə, yenicə. Bunu isə heç kimi tərcümə eləyin. Heç kimi. Məsələn. No sooner. Bu inversiyalı. İnversiyalı zaman budazuməsi deyirsiniz. Burada heç bir sual zadı olmadan had həmişə mübtədadan qabaq işlənir. No sooner had Orxan gone out than it began to rain. No sooner than had Orxan gone out. Baxın burada uşaqlar. Heç bir sual cümləsi olmadan Orxan qalır iki feylin arasında. Unutmayın. Had əvvəldə gəlir. No sooner had Orxan gone out than it began to rain. Orxan təzəcə çölə çıxmışdı ki, təzəcə evdən çıxmışdı ki, bəs yağış yağmağa başladı. Canım ay Orxan. Canım ay Orxan. Davam eləyək. Davam eləyək. Gəlin bir hardly ilə də bir cümləyə baxaq. No sooner than hardly ilə when işlənir. Hardly had I arrived when the lights went out. Went out, go out'a həm də işıqların sönməyinə deyirlər. Deyir, heç çatmamışdım ki, işıqlar söndü. Nəm harasa, teatra, yəni bilim, kəndə. Kəndə sevinclə gedirəm, ay Allah, gedim, nənəmi, babamı görüm. Deyir, heç çatmamışdıq ki, birdən işıqlar söndü. Uşaqlar, bu cümlənin bir də belə versiyasını görə bilərsiniz. Bunu yadda saxlayın. Hardly had I arrived. Ya, bunu özə rahat yadınızda saxlayın. Bunlara əgər elə güclü məna tələb olunmursa, əvəz eləyə bilərsiniz. Bax, hardly-ni götürün. Yerinə yazın no sooner. No sooner. Və burada təbii ki, when-i neynəyəcəksiniz? When. Çünki rəhsinin öz işlənmə bağlayıcısı var. No sooner ilə than. Hətta həmişə şagirdlərə yadda saxlama qaydası deyirəm ki, görürsünüz, bunu bəzən no sooner ilə when, hardly ilə than işləyəcəksiniz. Lazım deyil. Sooner də eri görürsünüz. Er, müqayisə dərəcəsidir. Deməli, than-dir də. Than-də müqayisə dərəcəsini göstərir. Daha bunu when-lə səhv salmağa ehtiyac. Hardly when, no sooner than. Bax, indi hardly when-i no sooner than əvəz elədim. Hardly də belə idi. Heç çatmamışdım ki, işıqlar söndü. Burada isə təzəcə çatmışdım ki, işıqlar söndü. Dedilər, ay nə bəd ayaq adamsan sən. Ay sənin ayaq var şişbatsun. Bax, bir də belə bir cümlə görə bilərsiniz hardly ilə. Yenə də düzdür. I had hardly arrived. Yəni, had ilə parça. Yəni, bu hardly əvvəldə də olub, inversiya ilə də ola bilər. Had ilə parça bunun arasında da gəlsə, yenə eyni məna verəcək. I had hardly arrived when the lights went out. Əvvəlki, bəlkə kimlərsə təzə qoşulur, əvvəlki dərslərdə hardly haqqında məlumat vermişik, cümləni inkar eləyir. Davam eləyək. Keçmiş bitmiş zaman forması. Bundan o yana artıq abituriyentlər burada videonu kəsə bilərlər. Abituriyentlər sadəcə abituriyentlər üçün bir qayda demək istəyirəm. Bu qaydanın adını Müjgan qeydi qoyacağım. Müjgan qeydi. Bizim Müjgan var. Müjgan qeydi. Özdə Müjgan bu yaxınlarda bir
şedevr eləmişdi. Sumqayıt sözündən MQ-ni çıxardıb MG. Müjcan Qayıbova. Müjcan qeydi qoyacağım adını. Söhbət nədən gedir? Vennən. Aha. Yadınızda saxlayın. Vennən indiki bitmiş zaman forması qadağandır. Amma vennən keçmiş bitmiş zaman forması bez problem işləyir. Müjcan qeydi adını qoyuram bunun. Yadınızda saxlayın. We didn't know when they had left for Paris. Artıq Instagramda paylaşdığım testin cavabı bəlli oldu. Deyir, biz bilmirdik ki, onlar Paris'ə nə vaxt yola düşüblər. Baxın, bu when, bu da keçmiş, bitmiş. Qabaqlamağı da özü sübut edin. Biz bilmirdik ki, onlar Paris'ə nə vaxt yola düşüblər. Birinci olar, nə vaxtsa Paris'ə yola düşüblər. Sonra deyirik ki, biz bilmirdik ki, nə vaxt yola düşüblər. Yəni, yola düşmələri bizim bilməməyimizi qabaqlayır. Deməli, when-lə indiki bitmişdən qaçırıqsa, amma when-lə keçmiş bitmiş problem deyil. When-lə keçmiş bitmiş olar. Bir daha deyirəm. Qeydin də adı MQ, Müjcan qeydidir. Amma when-lə indiki bitmiş zaman forması olmaz da qeydin adını Riyad qeydi qoymuşdum. Riyad. Bizim ər Riyad. 5-ci hal. Keçmiş bitmiş zaman formasının işlənməsində 5-ci hal. Həyata keçməyən arzular. Həyata keçməyən ümidlər, niyyətlər keçmiş bitmiş zaman formasında işlənir. Baxın, keçmişdə bir deyə qoymuşdum. Bu halda həddə bir xüsusi vurğu olur. I had hoped we would leave tomorrow. But it won't be possible. Deyir, ümid eləmişdim ki, sabah çıxarıq, sabah gedərik, yola düşərik, ancaq mümkün olmayacaq. Yəni, həyata keçməyən arzular, ümidlər keçmiş bitmiş zaman formasında işlənir. Sonra, 6-cı, ingilis dilində şərt budal cümləsinin növləri var, conditional deyirlər ona. Real şərt budal cümləsi, qeyri-real, qeyri-real özü iki yerə bölünür, deməli, qeyri-real şərt budal cümləsi iki yerə bölünür. İndiki zamana aid olan, bir də keçmiş zamana aid olan. Məhz keçmiş zamana aid olan qeyri-real şərt budal cümləsində, bax bu 6-cı hissədə, keçmiş bitmiş zaman forması işlənir. Bu halda if-di, if-dən sonra keçmiş bitmiş həddan, baş cümləsində isə would have done. Abituriyentlər, burada siz bir balaca fikir vermin heç bunlara. Niyə? Çünki o zaman formasının adı qəribədir. Keçmişə nəzərən gələcək zaman formasının bitmişi. Yəni, keçmişə nəzərən gələcək zaman bitmiş forması. Valla, heç belə bunu qoy müəllimlər öyrənsin. If you had told me earlier, I would have visited her in hospital. Burada mən sizə nəyi öyrətmək istəyirəm? Qeyri-real o deməkdir ki, keçmişdə baş verməyib, sən amma bir xəyal eləyirsən və yaxud da sən bir orada bir peşmançılıq deməyək, nəsə bir keçmişdə kaş olardı kimi formadakı. Əgər mənə desəydin, əgər mənə desəydin, tez desəydin, mən onu xəstəxanada ziyarət eləyərdim. Bax, burada bilirsiniz, nə anlam gəlir? Qardaş da deməyib, sən də onu ziyarət eləməmsən, daha o xəstəxanada da deyil. Bax, bu qeyri-reallığı budur, keçmiş zamandan da özünə. Baxın, düstura əməl elədim. Would, have, participle to. Bu da had told, keçmişmiş. Əgər mənə tez desəydin, deməyib deməli, bax, qeyri-real budur. Ümumiyyətlə, ingilisdə bax, qeyri-realı bu cür deyirlər də. Olmayan bir şeyi təsdiqdə deyirsənsə, da qarşı olmayıb, söhbət ölüb. Ona deyirlər, qeyri-real şəx budal cümləsi. Vaxtında desəydin, tez desəydin, belə eləyərdim, elə eləyərdim. Yox. 7-ci halı. Keçmiş bitmiş zaman forması 7-ci halı I wish. Bu da keçmiş bitmiş zaman forması keçmişdə burada baş verir. Sən ona deyirsən ki, kaş, kaş olmazdı, kaş belə olmazdı, kaş elə olmazdı. Bax, məsəl üçün, bax, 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 bax. I
wish you hadn't said that. Kaş sen bunu demezdin. Kaş sen bunu demezdin. Yani işte demisen. Kaldı, geçmişte. Ölüp söhbet ölüp. I wish you hadn't said that. Veyahut da, veyahut da. Allah heç bir abiturientimizin başına getirmesin bunu. Heç bir. I had started harder. I had started harder. Deyir, I wish I had started harder. Kaş çox oxuyardım. Kimin başına gələ bilər belə bir hadisə? Gedir, imtihan verir. Balı elə vəziyyətdə olur. Ya pul ya düşür, ya pulsa da düşmür, ya nə bilim, ümumiyyətlə girə bilmir. Deyir, kaş daha çox oxuyardım. I wish I had studied harder. Belə cümlələr var. Danışıqda istifadə olunan cümlələrdir. Yəni, bu da keçmiş bitmiş zaman formasının daxilində olur. Yəni, bu keçmiş bitmiş zaman formasıydı. Bunu, bax, yenə də deyirəm, vaxt əgər biraz çox olsaydı, mən biraz çox da danışa bilərdim keçmiş bitmiş zaman formasında, amma bu qədər kifayətdir. Burada həm abituriyentlər, həm də müəllimlər özləri üçün bir qaydalar tapacaqlar. Halal xoşlar olsun. Sonda isə onu demək istəyirəm ki, onlayn dərslərdə bizim dərslərimiz, şagirdlərimiz arasında sorğuya görə sağ olsunlar, təşəkkür edirəm. Yeganə məşğələ oldu ki, bizdə internetdə problem olmadı. Bunları bizə Azercell yaratdı bu şəraiti bizə. Ona görə Azercellə təşəkkür edirəm. Azercell həqiqətən çox sərfəlidir. Əgər həqiqətən siz də Azercell abunəçisi olsanız, məni kimi razı qalacaqsınız. Kəsilməz internet Azercell-dədir. İndi Azercell-in çox kampaniyaları var. Onlarla tanış ola bilərsiniz. Azercell-in saytında qoy sizin də internetiniz kəsilməsin. YouTube-da bizim videolara daha rahat baxasınız. Uğur olsun hər biri bizə. Allah zəhin açıqlığı versin. Hələlik.